Salam yoldaşlar. Mən Rəhim müəllimin fərzəli Riyaziyyat tərəf kanalında sizi xoş gördük. Bu videoda buraxılış imtahanlarına düşmüş natural ədədlər mövzusuna aid 3 sual və onların izahını baxırıq. İzahdan öncə deyim ki, natural ədədlər və digər dərs izahları hamısı kanalda yerləşdirilib. Kimlər istəyirsə oradan baxa bilərlər. Həmçinin bizim onlayn qruplarımız, belə deyim, mövcuddur. Həm abituriyent, həm də müəyyən E, belədir istəndən səviyyədə miqyas sertifikat sistemını hazırlayan müəllimlər üçün bu qrup müraciət edə bilərsiz. Başlayaq birinci sualdan. Suallara baxıb özünüz saxlayıb sonra həll etməyə çalışın. Daha sonra həllərə baxmağınız məsləhətdir. Birinci sual 2021-ci il 11-ci sinif buraxılışına e, düşmüş bir sualdır. Burada hərfi səhi gedib bunu bir düzəldək. Aha. Deməli Nə deyir? Deyir ki, iki ardıcıl cüt ədədin ardıcıl e, cüt ədədin cəmi 66-dır. Bu ədədlərdən böyüğünü tapın. Dediyim kimi 2021-ci il buraxılış imtahanına düşüb. Bunu həm natural ədədlər çoxluğuna aid etmək olar bu sualı, həm də tənlik qurmaqla məsələ həllinə də aid edə bilərik. Ən e, ədədlər dərsində öyrənmişik ki, cüt ədədlərin düsturları 2n 2n+2 formasındadır ardıcıl cüt ədədlərin düsturları. E, əslində məsələn bunu şifahi tapa bilərsən ki, toplayanda 66 əlsən 1-dən 2 vahid böyük, amma fərz eləyək ki, məsələn bu düşüb tutaq ki, həlli tələb olunan sualların içərisində bunu tam və ya açıq sualların çərçivəsində, həlli soruşulan sualların içinə tam yazıb cavab almaq lazımdır. Dəyimiz kimi, natur ədədlər dərsinə öyrənmişik ki, cüt ədədlər 2n, 2n+2, 2n+4 bu formada verilir. Ardıcıl cüt ədədlərdir. Bir ədədimiz budur, digər ədədimiz isə budur. Bunların cəmi 66 olduğuna, topladım = 66. 2n + 2n + 4n = 66. 66-dan 2ni çıxıram, 4n Deməli qalır 64. 64-ü. Daha mən əslində burada 2-nin lazımdı deyirəm. Mən bunu 4-ə bölmürəm, 2-yə bölürəm. O zaman 2-yə yenə nə qalır? 32. Və ya 4-ə bölsəsəz n-ənə qalar? 16. Mən n-i tapdım 16 yoldaşlar çox zaman 16-dan kimi aparıb cavabda 16 nişanlayırlar və ya sual saxlayırlar. Amma fikir verək, burada deyir ədədlərdən böyüğünü tapın. Sənsə n-i tapmısan. Bir ədədin 2n idi, n-i tapmışam 16, vurdum 2-yə 32. Digəri isə 2n-dən 2 vahid böyük idi. Bu birinci ədədim idi, bu isə ikinci ədədim idi. Yəni 2n+2 2n, n16 olduğundan 2 dənə n 32 eləyir. 32+2 34. Yəni ədədlərdən biri 32 imiş, biri isə 34. Yoxlaya bilərik, toplayanda 66 elədiyə aydı məsələdir və bunlar artıcıldır. İndi keçək İkinci sualımıza. İkinci sualımızda bizə deyirlər ki, A və B ədədlərinin sadə vuruqları Euler Venn diaqramlarında verilib. Bu 2020-ci il buraxılış imtahanına düşmüş sualdır. AB hasilə böl Əbunun kvadratı bunu istəyir biz bizdən. Əvvəl-gəlin bu Euler Venn diaqramını başa düşməyə çalışaq. Topluda bu tipli sual var və topluda da bütün sualların və təbii ki, hansı sualdan 2 və daha çoxdursa, onların biri E, izahat olunub kanaldan gedib yenə baxa bilərsiz. Yaza bilməyən yoldaşlar üçün deyirik. Eulervin diaqramlarında bilirik ki, burada duran ədədlər həm A ədədinin, həm də B ədədinin, yəni e, burada kiçik A olmalı idi. Əslində belə deyək, bunlar kiçik A və kiçik B-ləridir. Belə desək daha doğrudur. Yəni burada da kiçik A və kiçik B kimi yazaq. A ədədinin vuruqları və B ədədinin vuruqları. Deməli, e, burada duranlar nə deməyi idi? Həm A-da, həm B-də olan vuruqlar, yəni ortaq vuruqlar. Amma bu hissə nədir? A ədədində olub B ədədində olmayan vuruqlar. Bəs bu hissə nə deməkdir? B ədədində olub deməli A ədədində olmayan vuruqlar. Natural ədədlər dərsinin yadımıza salsaq Ordadakı düsturların qaydaları yadımıza salacağıq. Orda deyilmişdi ki, e, deməli AB hasili iki ədədin hasili elə onların əbobu ilə əkobunun hasilidir. Yəni iki ədədin əbobunu onlarına köpnə vuran da elə özlərinin hasilidir. O zaman bu kəsrin yuxarısındakı A vurulsun B-nin əvəzinə əbob vurulsun əkob yaza bilərsən. Bu bir düsturdur. Aşağıda isə əbobun kvadratı var. Kvadrat da öz özünə vurmaq deməkdir. Beləliklə Əbublar gedir ixtisar qalır, əkob bölünsün Əbub. İndi siz yenə əkobu tapıb, əbubu tapıb bölə bilərsiniz. Amma mən nəzəriyyəni yaxşı öyrənmişəmsə, diqqətlə müəllimə qulaq asmışam və kitabdən öyrənib yaxşı yadda saxlamışamsa, bilirəm ki, iki ədədin əkobunun, onların əbubuna böldükdə ə qalan ifadəni biz balaca c ilə işarə etdik və buna ortaq olmayan sadə vuruqların hasili deyildik. Ortaq olmayan nə demək idi? A və B ədədi üçün ortaq olmayan deyəndə nə başa düşürsən? Mən başa düşürəm ki, hə, ortaq deyil. Yəni A-da var, amma B-də yoxdur. Və yaxud ortaq deyil, B-də var, A-da yoxdur. Yəni elə bu sənin gördüyün C2 var, A-da olub B-də olmayan və B-də olub A-da olmayan ə, sadə ədədləri bizim hasilidir. Daha doğrusu, A-da olub B-də olmayan və B-də olub A-da olmayan buruqların hasilidir. Bu da elə Euler Venn diaqramında verilib. A-da olub B-də olmayanlar 3 ilə 5-dir. B-də olub A-da olmayanlarsa 2 ilə 7-dir. Beləliklə 10, onu da 21-ə vurdum, edir 210. Demək ki, bu ədədlərin hasillərinin, onların əbularının kvadratlarına böləndə cavab edir 210. Buna başqacür necə yaxınlaşmaq olardı? Yəni oturub Əbubəkovun tapardıq bura bir özümüzdən x vuruğu yazaraq tapardıq amma belə daha rahatdır. Əko bu Əboba böləndə elə ortaq olmayan sadə vuruqların hasili olur. Ortaq olmayan da Euler vendə verildiyini görə birbaşa götürdük hasili tapdıq. 3 Üçüncü suala baxaq. 2022-ci il buraxılış imtahanına düşmüş sualdır. m = 2n, yəni m ədədi N n-in 2 mislidir. m n-dən 2 dəfə böyükdür. 2 üstü n-lə 3 üstü m-in əkobunu 2-yə vuranda, daha sonra 2 üstü m-lə 3 üstü e n-in əbوقunu 3-ə vuranda, bunların fərqi 33-ə bərabərdir, deyir ki, m üstə n cəmini tapın. Gəlin əvvəlcə bu əkobunu hesablamğa çalışaq. Ədədimizin biri 2-nin üstü n-dir, digəri isə 3-ün üstü m-dir və m də, e, deməli, n-dən 2 dəfə böyük, yəni 3 üstü m-in əvəzinə 3^2 n yaza bilərəm. Bax bu 2 ədədin əkobundan söhbətdir. Gördüyüm kimi bu ədəd <coughs> deməli ə, yalnız 2-nin vuruluqlarından ibarətdir. Digəri isə başqa vurğu yoxdur axı. Neçə, neçə dənəsə 3 vurğu var burada. Yəni birində yalnız 2-lər var, başqa bir şey yoxdur. Digərində yalnız 3-lər var, başqa bir şey yoxdur. E, təbii ki, bu ədədlərin adını siz bilirsiniz. Yadınıza salsaz, yadınıza düşər ki, bu qarşılıqlı sadə ədədlərdir. Birdən başqa ortaq vuruğu olmayanlar. Yəni bu iki ədəd qarşılıqlı sadə ədəd olduğundan, qarşılıqlı sadə ədəddən əko bu nə idi? Onların hasil idi axı. Bu ədədlə bu ədədi vurdum bir-birinə. 2 üstü n-i vururam 3 üstü 2n-ə, bir də vururam 2-yə, çünki qarşısında 2 var çıxılsın. Gəl indi bura. 2-nin üstü m ədədin 1-idir, 3-ün üstü n sə o 1-dir. Yenə m-in 2n olduğunu nəzərə alsam, bura 2n yazıram. Yenə təbii ki, biri yalnız 2 vuruqlarından ibarətdir, digəri isə yalnız 3 vuruqlarından ibarətdir. Yəni qarşılıqlı sadə ədədlərdir qarşılıqlı sadədlərin Əbubi isə 1-ə bərabər idi. 1 oldu. 3-ü vurdum 1-ə. -3 bərabərdir 33. 3-ü üç. bu tərəfə atdıqda 33-ün üçün, üstünə gəldi 36, yəni 2 dənə 2^n. Mən bunun da üstün n-i eləmək istəyirəm 3^2n-in əvəzinə Aydındır ki, 3 kvadratının üstü n yazaram və baxıq qüvvət qüvvətə vurulurdu. 3 kvadratı 9dur, olur 9 üstü n. Yəni 3 üstü 2-nin əvəzinə 9-un üstü n yazdım. Bərabərdir 3 keçdi sağ tərəfə müsbət 3 oldu 36. 2 üstü n-i yəni 9 üstü n-ə vuranda üstlər eyni olduqda, vuranda əsaslar ə, deməli bir-birinə vurulurdu elə. 1800 18 üstü n bərabərdir 36-nı 2-yə böldüm 18. 18-in üstü neçə 18-dir? Təbii ki 18 üstü 18-dir. n-i tapdım 1. n 1-dir. n 1 olduğunu görə burdan nə nəticə çıxacaq? m 2 dənə n idi. Yəni 2, n isə 1 idi. Məndən onların cəminin soruşulduğuna görə 2 üstə 1 edir 3. Bunla da məsələ bitmiş olur. Belə yoldaşlar, bu bir kiçik video idi, dediyimiz kimi buraxılış imtahanına düşən 3 natüral ədədlər mövzusuna aid suala baxdıq. Sizin üçün hansı mövzularda daha çox çətinliyi varsa və hansı testlərdə daha çox çətinliyi varsa, onları şərhlər qismində qeyd edin. Biz onlara uyğun videolar çəkməyə çalışaq. Sağ olun, özünüzə yaxşı baxın.